Bugün Azərbaycanda növbədən kənar parlament seçkiləri keçirilir. Səsvermə səhər saat 8-də başlayıb və elə bu dəqiqələrdə başa çatıb. Səsvermə prosesinin başladığı ilk dəqiqələrdən paytaxtın 29 saylı Səbail seçki dairəsinin 6 nömrəli orta məktəbdə yerləşən 6 saylı seçki məntəqəsində canlanma müşahidə olunub. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və ailə üzvləri səs vermək üçün bu seçki məntəqəsinə gəliblər. Prezident İlham Əliyev səs verib. Daha sonra birinci xanım Mehriban Əliyeva və ailə üzvləri də səs veriblər. Qeyd edək ki, bu seçki dairəsi üzrə 20 namizəd mübarizə aparır. Thank you.